Vətən müharibəsində yuxarı ətraflarını itirmiş 29 qazi yüksək texnologiyalı protezlərlə təmin ediləcək. Bugün ilkin mərhələdə 10 qazidən ölçülər götürülüb. Məlumat verilib ki, protezlərin xüsusi proqram təminatı istifadəçinin sosial həyata daha tez və rahat inteqrasiyasına imkan yaradır. Vətən müharibəsi qazisi Elvin Rəsulov sağ əlini 2020-ci il oktyabrın 27-sində Qırmızı Bazar uğrunda gedən döyüşlərdə itirib. Bu ilin mart ayında mexaniki protezlə təmin edilən qazimizin daha müasir protezə ehtiyacı var. Bu mexaniki protez sayılı onun üçün biraz imkanlar daha qısıtlıdır, az. Müasir protez ən azından əl barmaqlar açılır, bağlanır deyənə o daha işə yararlıdır. Vətən müharibəsi qazisi Əlviz Rızaev də eyni narahatlıq yaşayır. Minaya düşməsi nəticəsində sol əlini itirən qazimiz işlə təmin edilib. Onun da son nəsil protezə böyük ehtiyacı var. Düşünürəm ki, bu protez bərpa olunandan sonra mən yenidən o işlərimin bərpa etməyi, ən azından öz işlərimi görməkdə çox köməkli olacaq. Yuxarı ətrafları amputasiya olunmuş qazilərimizin yüksək texnologiyalı protezlərlə təminatına artıq başlanılıb. Bu məqsədlə xaricdən son nəsil protezlər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin Protez Ortopedik İslahatlar və Rehabilitasiya Mərkəzinə gətirilib. Yuxarı ətraflarında amputasiya olan qazilərimizin sayı 29 nəfərdir. Onların biz onları ən son texnologiyalı bioelektrik protezlərə təmin edilməsini planlaşdırmışıq. Hal-hazırda protezlərin, qazilərimizin istifadəsini uyğunlaşdırma mərhələləri həyata keçirilməkdədir. Biz münaqişədən sonraki dövrdə yuxarı ətrafı amputasiya olunan hərbiçiləri protezlə təmin etmək üçün gəlmişik. Özümüzlə hazırda ən qabaqcıl texnologiya ilə işləyən protez əllər gətirmişik. Bu protezləri quraşdıracaq. Sonra bu əlləri işlədə bilmələri üçün onlarla birlikdə məşqlər keçəcək. Məlumat verilib ki, bioelektrik əl darağının 18 fərqli tutma variantı mövcuddur. Komplektdə istifadəçinin seçiminə uyğun fərqli rəng və ölçülərə malik 6 silikon əlcək də daxildir. Qeyd edək ki, ölkəmizin ərazi bütövlüyünün müdafiəsi uğrunda döyüşlərdə bu vaxta dək aşağı ətraflarını itirmiş 142 hərbiçi 2020-ci ilin dekabr ayından son nəsil protezlə təmin edilib. Mahmud Rövşənoğlu, Elçin Hacıyev, ATV Xəbər.